Bugün Azərbaycanda idmana olan münasibət müasir idman qurğuları ən mötəbər beynəlxalq yarışların ölkəmizə həvalə edilməsinə zəmin yaradır. Artıq ölkəmiz bu sahədə dünya liderləri sırasındadır. Azərbaycanın sürətli templərlə inkişaf edən ölkəyə çevrilməsi hər sahəyə olduğu kimi idmana da öz müsbət təsirini göstərdi. Müasir idman qurğuları yaradıldı. Bakı Olimpiya stadionu, Milli Gimnastik Arenası, Su İdman Sarayı, Bakı Atıcılıq Mərkəzi kimi idman kompleksləri tikildi. Müxtəlif növ yerli və beynəlxalq yarışların keçirilməsinə geniş şərait yarandı. İndi nəinki Bakıda, hətta paytaxtdan uzaq bölgələrdə də müasir idman kompleksləri fəaliyyət göstərir. Bu proqram davamlı şəkildə icra olunur. И дети могут заниматься, и взрослые могут заниматься. Nəinki uşaqlar, hər kəs tikilən Olimpiya komplekslərinin xidmətlərindən istifadə edir. Bu qurğularda yeni-yeni çempionlar yetişir. Dünyada Azərbaycan idman ölkəsi olaraq tanınır. Bunu Olimpiya oyunları sübut edir. Hər dəfə medallarımızın sayı artır. С каждым разом количество медалей на Олимпиаде увеличивается. Sözsüz ki, yaradılan şərait idmançılarımızın əldə etdikləri nəticələrdə özünü göstərir. Yalnız ötən il Azərbaycan idmançıları bütün beynəlxalq yarışlarda 851 medal qazanıblar. Son 14 il ərzində ölkəmizdə 300-ə yaxın beynəlxalq səviyyəli yarış keçirilib. Bakı 2015 ilk Avropa oyunları və 4-cü İslam həmrəyliyi oyunlarının yüksək səviyyədə təşkil olunması və idmançılarımızın əldə etdikləri uğurlar ölkəmizdə idmanın dinamik inkişafda olduğunu bir daha sübut etdi. Azərbaycan hər bir sahədə olduğu kimi idman sahəsində də böyük uğurlar qazanıb. Artıq bizim Avropa dünya çempionatlarına ev sahibliyi edirik. Bu da Olimpiya oyunlarında Olimpiya komitəsinin, dövlətin idmana olan diqqət qayğısı nəticəsində əldə olunub. Son illər ölkəmiz daha bir nüfuzlu yarışa, Formula 1-ə ev sahibliyi edir. Formula 1 Azərbaycan Qran Prisinin keçirilməsi idmanla yanaşı turizmin inkişafına təkan verir. Komanda rəsmiləri, pilotlar, azərkeşlər, turistlər hər bir Azərbaycanın təbliğatçısına çevrilir. Biz hər hansı bir yarışın keçirilməsində, hər hansı bir tədbirin keçirilməsində həmişə hazırıq və bunu ölkəmizdə keçirdiyimiz tədbirlərlə, yüksək səviyyədə keçirdiyimiz tədbirlərlə bunu sübut eləmişik. Bütün bu uğurlar onu göstərir ki, hazırda Azərbaycan idmanı inkişafının ən yüksək dövrünü yaşayır. Ölkəmizdə bu sahəyə olan diqqət və qayğı qarşıdakı illərdə daha böyük uğurların olacağına zəmin yaradır. Mehman Davudoğlu, Lider TV.